Göygöldə piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan avtomobil yolu keçmək istəyən orta yaşlı qadını vurub. Qadın hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə dövlət yol polisi əməkdaşları cəlb olunub. İlkin məlumata görə qadını vuran yük avtomobili olub. Hadisədən sonra piyadanı vuran avtomobil hadisə yerindən uzaqlaşıb. Qadın tanınmaz hala düşdüyü üçün kimliyini müəyyən etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Mehdi Məmmədov, Elşən Yəhyayev, APA TV, Göygöl.